Salam, mən Fəridə Alqayeva, Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin Riyaziyyat ixtisası üzrə təlimçi müəlliməyəm. Ümumilikdə 18 il pedaqoji stajım var. Pedaqoji fəaliyyətim dövründə həm MİQ, həm də sertifikasiya hazırlığı ilə məşğul olmuşam. Fəaliyyətim dövründə Azminun nəzdində İnşaat Kollecində, Kərgicahan Qəsəbə Tam Orta Məktəbində və Seyid Cəfəri Pişəvəri adına Humanitar Fənlər Gimnaziyasında müəllim kimi fəaliyyət göstərmişəm. Həm bakalavr, həm də magistr təhsilimi Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsində almışam. Bunlardan əlavə müxtəlif konferanslarda və seminarlarda iştirak etmişəm. Taimdə fəaliyyətim dövründə İbtidai sinif müəllimləri üçün Riyaziyyat Toplusunun nəşrində yaxından iştirak etmişəm və Taimin tezliklə satışa çıxacaq inteqrativ resursunun müəlliflərindən biriyəm. Bilik və bacarıqlarını artırmaq, yüksək nəticə əldə etmək istəyirsənsə, sən də Taimdə peşəkar müəllimlərlə hazırlaş.